Sen gelmezsen seher istemirem sevgilim, açılmasın bu seher. Əla. Çox gözəl ifadır Elton. Sənsizdir bu şəhərdə heç nədir. Sən harsdasan, sən niyə yoxsan, nələr nələr. Təzə ifalardan da. Bu bəstəkarı Hacı Nazimdir. Sözləri Pərviz Bülbülənindir. Meyxana sənətkarı Pərviz Bülbülən. Aranjman Türkiyədə olunub, Hüsnü Şənləndirici ifa eləyib bu mahnıda. Bəttə qardaş bunu. Bravo. Alqışlayaq bu ifaya görə Elton'um. Necə? Narahat olmayın, heç ne eləməzdir. Yo, bəzi müğənlər olsaydı, yani xanım müğənlər de ne eləndir qoyun belə elə, ama yiyəndə yaxşı yiyirsiz onu, soyducuya qoyub. Bayaq, bu balacanı göstərdə çaşıb qaldı, dürməni göstərirlər. Burada, ha, burada monitor var, adın nədir ki, görün bura göz. Görüm. Nəvəndir? Allah saxlasın. Qız yoxsa oğlan? Oğlum da var. Maşallah. Adın nədir sənin gözəl? Hı? Yaxşı öp, beysin öp, öp. Nazirləm, ay qız. Öp görüm. Eləmə. Gələ qız. Qız uşağına ümumiyyət aram yoxdur. Ama sen geçen kızsan. Yatma yaxşı uyan. Adın nedir? Ağlama körpəm, ağla, ağla körpəm, ağla. Adın nedir? Əminə, ağla. Nənən kimi deyib gülən deyilsən. Gəl keç, Əminə. Allah saxlasın. Əminə özüvə baxanı çaşma. Göstərirlər Əminər səni. Allah saxlasın. Kimin nəvəsi var? Uşağı var, balacı, hamınız gətirin. Burada hamı otursun, əlində uşaq layla eləyin. Valla hə. Var mı? Kimdə? Rəna, səndə nəvə, nəvə eləşə bax, həmdən qoy deyim nə var. Bildin mi? Nə? Hədə nə olar ki? Hə. Adam nə tərsiz? Kefiniz nə tərdir? Belə də nə isti, nə soğuq, ilıq. Sən isti verək. Yox. Valla. Bayağı orada içtim istisinden. Ha neden? Çay. Yok hemen ağrı isti vereceğim. Yo, ona ihtiyaç yok. Terliyin. Yok. Nane kapısının keviniz necədir? Sizi görüm de el olur hem de. Hiç o, belə hemşe şen obrazlar yaradırsın səhnədə? Yok. Yok. Çok zaman pozitif olur da. Ümumiyyətlə mənim hemşe üzüm gülür. Mesela hem de. Mənə ad koyulur, gülüyen kadın. Valla ha. Neyim, ağlayım. İstəmirəm axı ağlayım. Alman, bundan da yaxşı leyli çıxardı. Mən istəyirəm, bu xanımdan da yaxşı leyli çıxardı. Yaxşı mən elə indi də gözəl leylidir. Valla yaxşı leyli olardı. Sənin şübhən var buna? Yox, ümumiyyətlə. Leyli olmağıma. Biz sizi necə təsəvvür eləyirəm? Bəli. Film çəksəm, o rola sizi çəkərdim. Leyli ol. Yəni o obrazı canlandırardınız, valla belə. Bəs mənim məcnunum kim olsun? Arif mənimlə böyük məmuniyyət olur. Leyli məcnuna söhbət etmir, başqa bir film çəkərdim, mən rejissor olsam. Oturmuşsunuz. Yo, onu biraz sonra göstərərik, çünki bunların səhnəcikləri olacaq, hörmətli tamaşaçılar. O səhnəcikdə, deməli, kim olacaq? Əzağa müəllim olacaq, Aşıq Əli olacaq, bir də şey, Nayda xanım olacaq. Bəli. Üçlükdə bir qəşəng səhnəcik oynayacaqsınız. Oynayıbdır. Alex Pro? Oynayıb. Bu şənbə sizin tamaşanız var. Bazar. Bazar, bazar. Bazar günü. Bazar günü. Hansı tamaşadır? Qızıl Toy. Qızıl Toy. Qızıl Toy tamaşası. Hmm. Orada biz hər yeri gəlmişik, ər arvadı oynayırıq. Ər arvadı oynayırıq. Bəli. Əsəq həməm, siz evlisiniz, hə? Bəli. Neçə övladınız var? Allah sizin kirləri saxlasın. Bir qızım, bir oğlum var. Allah saxlasın. Nəvə, nə, nə? Yox, yox, hələ yox. Hələ yox. Hələ cavanıq biz. Nə, nə, nə? Siz xalis subaysınız, hə? Yox, mənim də bir qızım var. Maşallah. 25 yaşında qızım var. Öyle qız. Bəli. Allah bütün balaları saxlasın. Atalan alı böyüsün. Çox sağ ol, çox. Yoxsa nəsə? Yox, yox, elə atalan. Yəni dedim nəsə əlavə lazım da eləyək. Yox, mən subayam. Ancaq uşaq atalan alıdır. Başa düşən bilə, o nə tər olur? Mən özüm subayım da, qardaş, nə tər olur ki? Hə. Bir dam altında. Atan,
Yani uşaqlarına bakır koyulur ama Harada yoldaşınız? Mikrofonla danışıyor. Yok. Bir dakika, ne danışır bu? Ben başa düşemem. Bir dam altında. Dilini sakla da. Dilini sakla da. Var mikrofon. Neyse Allah ömür versin. Aslında başa düştü de. Biraz sonra soban gelecek. Ve aziz müğənlər, o 8 minə, 9 minə, 10 minə, 12 minə, neyse minə sonra deyik görün 5-6-nı, 15 minə, sonra 15 minə gedən o müğənlər 200 manat. Kişini gedin aparın oxuturun, Əlfağanı. Yox, 200 nə, qardaş, sən 50 verərsən, sən uzuz gedirsən. Elton 10 minə gedir məsələn, Elton 200 manat verər. Bir müğənli var, bir dəqiqə Elton hələ bilmir. Şamakı'da bir dənəm çoban koyun qusunu otara otara qəşəng oxuyurmuş. Bunu bir nəfər dedi ki, belə-belə zaur, çalış rayonlara, bölgələrə imkan ver, orada da belə müğənlilər çıxır, olur. Qardaş mənim radio efirmə zəng çaldı, günlərin bir günü, vallaha, efirə zəng çaldı. Dedi ki, zaur, elə bir müğənli olarmı, elə bir oğul olarmı? Məni hərdən birdən toya aparsın, hərdən 50 mat, 100 mat mənə pul versin, mən də toya gedim. Bir 10 dəqiqəlik, 5 dəqiqə oxuyum, çıxım gəlim. Zaurun da ona aparmaq biraz başqa mövzudur. Bir dəstək olmaq olar, amma toya necə aparsın? Toya apar yanında deyən ki, bu da belə qəşəng oxuyandır. Yox, demək olar, onu bir toya aparmaq olar, iki toya. Hansı ki, ərkin çatdığın dost insanların hər toya aparmaq olmaz. Aparmaq olar, mən şübhə eləmirəm. Zaurun da gələcək bura bu. Necə? Gələcək. Gələcək burda darıxır. Sən inanırsan ki, yaşın da görək darıxır. Sən inanırsan ki, o kişinin heç toya getməyə ehtiyacı yoxdur. Necə? O kişinin heç toya getməyə ehtiyacı yoxdur, yan çobanlar. İndi istəyir də efirə çıxmaq istəyir, tanımaq istəyir. Səsi var. Ay Əli, niyə getmək ehtiyacı yoxdur? Yoxdur. Bəlkə toyu görmək istəyir, bir toyda bir şənlənmək istəyir. Bəlkə onunla yan-yana oturmaq istəyir. Dəvət edək, həmin o çobanı, onun havası gəlsin. Şamaxıdan basa-basa gəlib və quzusu ilə və hörmətli tamaşaçılar, xoş gəlib, səfa gətirib. Əlfağa. Gözləri şövbülə Nərgişahla gülsün Çıxçama sevdən Üstünə bu qəmətlən Sevilsin gözlərin Sərbdir ayda gülsün Əlfağa, Əlfağa bu qəhrəmandır. Əyləş. Əyləş burada. Əyləş. Əlif. Sakit adam. Ağa. Arı müəllim, nə deyə bilərsiniz? Valla səsi var, çox qəşən səsi var. Öz də rəhmətli səxavəti yamsılıyor. Səsi yaxşı səsi. Bir iki təslim zad da, nə bilim, xalq mağazı da. Bir xalq mağazı zad oxusun, bir baxaq da. Oxuya bilərsən, hə? Gəl oxu görürük. Geçen bir şu manlardan biri. Zahir müəllim ritmi də bilməsi vacibdir də. Bizim sənətkarımız Zahir müəllim. Ritmin yoxlasın Zahir müəllim. Ritmi var yoxsa yox. Ritmi hissiyatı var, duyumu var yoxsa yox. Əlfağanın təhsil sadı yoxdur bu adamın. Qoyun qusu arasında oxuyub. İndi Əlfağanın bir təsnifini deyişidək. Oyadan seni, karakel, oyadan seni.
Həyəcan çox var Əlifağada. Gəl əyləş Əlifağa. Bir də ritmə düşmə problemi var. Ritmi duya bilmir. Arvan bu problemi bunun ritmlərin qoyunlar tutub ona görə olur. Yerə musiqiçilərlə çıxarsın ki bu ritmi. Yəni bir şey bu adam heç musiqi ilə işləmir. Buyurun Arı müəllim. Yaxşıdır. Səsi var, səsi var. Amma ritmə düşmək. Amma mənə baxdı da, hamısı da muzikantlardır burada. Bu yaxşı olar. Elə o bir ay olar mən ona qulaq asıram, o oğun quzunun yanında oxuyur. Musiqisiz gözəl oxuyur. Ha, musiqisiz çox yaxşıdır. Aha. İndi belədir də, indi bu gedə bilər hərdən orada, burada, toylarda, zətta belə bir muğam oxuya bilər ondan sonra. Ritmə salmaq olar mı Arif müəllim? Bəli. Ritmə salmaq olar mı? Vallahi bir saçmalamış ola, bir dəqiqə. İnanmıram, nə bilim vallahi. O artıq o artıq hissiyat olmadı. Bax bu geyimdə, bu görüntüdə çox maraqlıdır. Bunu geyindirsən kostyum, üstü başını düzəltsən, biraz da ətir vursa, sonra ona sırf oxuyan kim baxacaqlar? Sonra çətin olacaq işi. Bir də ritm hissiyat. Elə müğənnilər var ki, bugünkü tanınır, amma ritmləri zəifdir. Ritm Allahdan verilməlidir, hissiyat olmalıdır. Həm götürmə qabiliyyəti, ayrı bir istedad. Əlbəttə insanlar var, deyir ki, mənim oğlumun yaxşı səsi var. Səs hər şey demək deyil ki, səs götürmə qabiliyyəti güclü olmalıdır, ritmi olmalıdır. Bu hər ritmə düşə bilməlidir, oxuya bilməlidir. Ona görə o çox çətin məsələdir. Amma səsi var, məlahəti var. Nə Əlfaqa qoyun, deyir, məni təh buraxma. Deyir, mən də varam. Məni deyir, rayonda otar, gəlib bu müqəllərin arasına girmə. Mən bilmək istəyirəm, görürüm, zavur. Buyurun. Bu, orada nədə, fermanız var sizi? Hə. Qoyun quzu var, çoxdur. Bəli. Nə qədər qoyundur? Bir 2000, 3000 var. Azdır. Azdır, məllim. Nə qədər? Az olar. 300, 200, deyər, niyə demir? Çobanlar heç vaxt demir ki, neçə bileyim var. Niyə? Qırlar deyir. Neçə qoyun var, Əlfaqa? 100 dənə. 100 dənə. Özünün şəxsi? Hə, 100 qoyundur. Özünün şəxsinsə böyük işdir gələn. Hə? Amma indi... Ay kişi, bu hələ gizlətdiklərim deyil. Sən haradan bilirsən, çobanlıq eləmirsən, bilirsən qardaş. Sən haradan bilirsən ki, biləyədir. O çox ağıllı çobandı, maşallah, düz eləyirsən. Efirdə çox şey demək olmaz, nəzər var, göz var. Amma Allah bərəkət versin. Allah bərəkət versin. Kimin nəyi var, Allah qismət eləsin özünə, Zavar müəllim. Amma sizin bugünkü, belə deyək, bu gözəl işdə də bir ibrət var. Ümumiyyətlə, düzdür, Əlfağanın səsi var, məlahəti var. Amma hər gələn müğənni olmaq istəyir, hər yerindən duran müğənni olmaq istəyir. Valla, bu çox çətin bir sənətdir. Çətin bir şeydir. Qıraqdan kənar görsən, kənardan elə bilirsiniz, hamı gedir müğənni olur. Elton, efirdə olanların çoxsun səsi yoxdan müğənnidir. Çoxsun səsi yoxdur, başqa mövzudur. Amma sizə bir söz deyim, müğənni, əsil, bax, əsil sənətkar canlı oturub yanımızda fəxr edir Arif müəllimlə. Arif müəllim kimi sənətkar 100 ildə, 1000 ildə bir gələr. Həqiqətən, biz çox fəxr edirik o insanlar. Ona görə də, heç olmasa, Arif müəllim nə qədər tələbələr var ki, onlar da sənətkardırlar. Heç olmasa bu müəyyən o üç əsas şey var da, yəni səs olmalıdır, götürmə qabiliyyəti və ritm olmalıdır. Və bunun üçün illər lazımdır. Kənardan hamı deyir ki, əşi bir dənə klip çəkdir, mahnı oxu, popülər ol. Belə deyil, valla sənət çox çətindir. Çox çətin sənətdir bu sənət. Aydındım. Amma oxuya bilər qohumları üçün, ondan sonra dostları üçün. Gəlib bir toyda özü üçün qəşək bir oxuyar. Hələ olar, amma nə bilim. Çətindir biraz. Hələ belə... Məşğul olsa oxuyar inşallah. Məşğul olsun, görək, baxaq da hələ. Zabir Nəbzadəm bugün mənə zəng çaldı. Nə dedi? Söylədi ki, Əlfağada nə bir problem var, mən onu boynuma alıram. Yəni, oxuya bilməyəcək, təsnifləri bilməyəcək, muğamda nəsə zəiflə, qəzəllərdir, nəsə mən hamısını öyrədəcək. Boynuma götürürəm, 6 ayda elə bir qəşəng ifa onu təqdim edəcək. Toyaza da aparacaq da onu. Toy aparmaq hələ demədi, hələ hazırlamağı dedi. Ola bilər, ola bilər ki, dəyişdin. Əlfağada.